Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində, Zabrat dairəsində yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonra da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Sənəd paket kupçadır, həm torpağın, həm evin. Qeyd etdiyim kimi, mərkəzi yola da yaxın məsafədə yerləşir. Ətraf tam yaşayışdır. Həyətə girişdə sol tərəfdə ağac və güləşmək üçün yer saxlanılıb. Həyətə 4-5 maşın rahatlıqla daxil olur. Sol tərəfdən evin arxasına keçid mümkündür. Hal-hazırda evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Sağda mətbəx. Solda qonaq otağı. Dəhlizin sonunda solda bir otaq, sağda ikinci otaq və dəhlizin sonunda hamam və sanitar qovşaq ikisi birlikdə. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində Zabrat dairəsinə yaxın məsafədə 3 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Sənəd paket kupçadır, həm evin, həm torpağın. Kürsülü və cüt taşdır. Evdə hal-hazırda tamamlama işləri gedir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.